Dava eləyən iki uşaq məktəb direktorunun otağında başlarını yerə əyiblər. Onsuz da məktəb direktorlarının çox da xoşları gəlmir. Hələ onun da üstünə söyüş, nəsihət. Axırda da iki şilləni yeyib otaqdan çıxırlar. Otaqdan çıxandan sonra da biraz sürtüşmə. Daha sonra bir dil tapırlar və nəhayət ən yaxşı dosta çevrilir. Salam, bu yeni mənəm, Vüsal Qəmbərov. Artıq bayaq danışdığım hadisələr tarixə qovuşub. Bugün hansı zavuç və ya müdirin ağzı nədir ki, uşaqlara şillə vursun? Şiddəti dəstəkləmirik. Kaş ki, bütün konfliktlər xoş sonluqla bitəydi və arxasından gözəl dostluqlar qurulaydı. Avropa Birliyi kimi. Konflikt nədir? Bugün Azərbaycanlılar üçün konflikt Qarabağ problemi. Konflikt qısaca maraqların toqquşmasıdır. Hər şey iki tərəfin eyni mövzuya fərqli fikirlərlə baxması və özündən başqa heç kimi haqlı görməməsi ilə başlayır. Konflikt adətən xoş olmayan bir hal olaraq xarakterizə edilir. Şirkətlərdə konfliktləri araşdıran Mark Gerson onu xroniki qeyri-effektivliyə səbəb olan hal olaraq ifadə edir. Konfliktlər isti və ya soyuq olur. Bu mənada isti konfliktlərin də isti yeməklər kimi biraz soyudulub, soyuq konfliktlərin isə eyni ilə yeməklər olduğu kimi isidilib həll olunması lazımdır. Bəzən soyuq konfliktlər ki, bu konfliktlərin 90%-i soyuq konfliktlər olaraq davam edir. Bu şəkildə qala-qala bir çıban kimi bədənin içində irin verib insanı zəhərləyən çıban kimi böyüyə bilir. Ona görə də konfliktlərin mütləq çölə çıxması və danışılması lazımdır. Bu bizə 44 günlük müharibəni xatırladır. İndi görək bu sobaya qoyulmuş yemək lazımi şəkildə, lazımi səviyyəyə çatdırılaraq süfrəyə qoyulacaq yoxsa yox. Yəqin ki, uşaqlıqda siz də dostlarla və ya sinif yoldaşlarınızla sözü bir yerə qoyub nəsə hər hansı bir qanunsuz hərəkət etmisiniz. Məsələn, valideynləri və ya müdirləri, məktəb idarəçilərini, müəllimləri nədəsə aldatmağa razılaşmısınız. Ola bilər ki, dərs oxumağa həvəs olmayıb və sözü bir yerə qoymusunuz ki, heç kim dərs oxumayacaq. Amma ağıllının biri sırf 5 almaq üçün bu qrup müqaviləsini pozaraq dərs oxuyur və öz 5-ini alır, amma ona görə də qalan hamı 2 alır. İnkişaf etməkdə olan ölkələrdə, xüsusən Afrikadakı şiddətə dönüşmüş konfliktləri araşdıran alimlər konflikt səbəblərindən biri kimi sosial müqavilənin süquta uğramasını ortaya çıxardıblar. Bu birbaşa güvən faktoru ilə əlaqəlidir. Güvən yoxdursa, ortada paranoya və konflikt var. Digər bir kəlmə isə vasitəçi olmuşdur. Vasitəçi bildiyimiz kimi konfliktlərdə ən ilk ağla gələn çözümlərdən biridir. Bəs sülh məramlının özünün məramı nədir? Doğrudur ki, bəzən vasitəsiz olmur. Ona görə də problemlər vasitəçilər vasitəsilə həll olunur. Ümumən inanılır ki, vasitəçi mülayim olarsa, problemin çözümünə daha rahat gedilər. Amma 3 il öncə Harvard və Kolumbiya Universitetindən professorların birgə araşdırması çox maraqlı bir faktı üzə çıxartdı. Sərt və qıcıqlandıran vasitəçi konfliktdə olan tərəflərin dostlaşması və barışması üçün çox böyük motivasiya ola bilərmiş. Bu eyni ilə mənim videonun əvvəlində anlattığım hadisədəki müdiri xarakterizə edir. Elə bu araşdırma da əsasən təhsil sektorunda aparılmışdı. İstənilən halda konfliktə girən tərəflər daha ağıllı davrana bilər. Necə ki, ağıllı ər-arvad öz konfliktlərinə, ki, bütün ailələrdə mövzular olur, heç bir vasitəçi daxil etmirlər. Hətta valideynlərini belə. Ermənistan tərəfindən konfliktlə bağlı ən konstruktiv fikirləri ifadə edən Qriqori Vanyan hər zaman ifadə edir ki, Ermənistanın ən doğru və ən sadiq, ən yaxın dostu və tərəfdaşı əslində Azərbaycan olmalı. Один единственный союзник, который может быть Azərbaycan. Bu bizim üçün indi bu dəqiqə möcüzə kimi bir sözlərdir. Halbuki bu konflikt elminin və menecmentin qaydaları ilə üst-üstə düşür. Çünki konfliktdə təxminən bərabər iki tərəfin öz problemləri və fikir ayrılıqları yaradan nöqtələri ortadan qaldırıb
ortaq hədəflər üçün bir araya gəlməsini tələb edir. Yəni tərəflər arasında güc balansı pozulduqda bu konfliktin çözülməsi demək olar mümkün deyil. İstər şəxsi həyatımızda, istər şirkətlərdə, istər dostluqda və istərsə də daha qlobal mövzularda, dövlət idarə etməsi kimi mövzularda artıq konfliktlərin həllinə yanaşma köklü olmalı gərəkdiyinə inancı mövcuddur. Yəni burada first order change və second order change ifadələri istifadə olunur. First order change-də mövcud paradigma içində nəyisə düzəliş etmək və ya yaxşılaşdırmaq təklif olunursa, second order change-də məsələyə yeni paradigma ilə baxılması təklif olunur. Elə bir ki, düşünün ki, siz hələ də Fransa və Almaniya arasında Strasburqun kimə aid olması ilə bağlı müzakirələri eşidirsiniz. Halbuki Strasburq kültür və memarlıq olaraq daha çox Alman, amma sərhədləri daxilində olması baxımından fransızdır. Eynilə Xankəndinin kimə aid olması müzakirələri bir kənara qoyulub, birgə yaşamaq üçün faktorlar, birgə yaşamaq üçün səbəblərə fokuslanırsa, bu konfliktin çözümü daha rahat olacaq. Yoxsa varlı qaynata tərəfləri Moskvaya, lənət şeytana öz evinə çağırıb, ikisini də danlayacaq. Sonra da bəy çıxıb deyəcək ki, hər şey yaxşıdır, yaxşı olacaq. Gəlinsə bundan narazılıq eləyəcək ki, yox, hələ də razılaşmamışıq və yenə də bir şəkildə qayıdıb öz evlərində yaşamağa başlayacaqlar. Ta ki, gəlin artıq bezib şələ-küləsini yığıb ata evinə qayıdana qədər.